Bugün ben kimyanın ilk mevzularını, yani kimyanın temelini, yani nice ilk mevzular, onları öğrendikten sonra demek olar ki kimyanın o bir bölmelerde hatırla işlemek için bu mevzuları mütləq bilməliyik. İndi başlayıram nədir? Deməli, burada yazmışam H2SO4. Burada bu hissələrdə yazılanlar indeksi göstərir. Məsəl üçün, soruşulur ki, hidrogenin indeksi neçədir? 2-dir. Deyir, neçə hidrogen atomu var? 2. Desələr, kükürdün neçə, yəni H2SO4-də kükür atomu nə qədərdir? Bir dənə. Çünki baxın, burada heç yoxdur. Yəni, bir deməkdir o. Oksigen ancaq neçə dənədir? 4 dənədir. Yəni, bu aşağı hissədə yazılanlar oldu indeks. Yəni, atomların sayı. Və yaxud da bunun qarşısına əgər 3 yazılsa, deməli, bu da bizdə olacaq əmsal. Deməli, aşağı hissədə yazılanlar oldu indeks, qarşıda yazılan oldu əmsal. Sonra məsəl üçün bizə deyir ki, ferum 2O3 birləşməsində dəmir atomunun oksigenə görə valentliyini təyin edir. Biz bilirik ki, oksigen sabit valentlidir, yəni 2-dir. Həmin dəqiqə 2-ni yazılıb bura. Və burada bizdən dəmir tapmağı soruşur. Ona görə 2-ni 3-ə vuracam və yaxud da 3-ü 2-ə vururam. Eləyir 6. Onu da böləcəm dəmirin indeksində olan 2-yə. O da eləyəcək 3. Deməli, burada dəmir 3 valentli olacaq. Sonra mənə deyir ki, 7 valentli manganın 7 valentli manganın oksigenlə əmələ gətirdiyi birləşmənin formunu müəyyənləşdir. Deməli, 7 valentli mangan dediyinə görə mangana 7 valentli yazacağım. Və bir de mangan dəyişkən valentlidir. Əgər bir valentdən artıq valentliyi varsa dəyişkən. Amma oksigen biz bilirik ki, 2 valentlidir. Və belə olduqda formunu təyin edəndə ən rahat yolu bu 7 oksigenə gedəcək, 2 isə bura gedəcək. Və yaxud da ən rahat yolunu istəyirsinizsə 7-ni 2-yə böləcəksiniz, 14, 14-ü 7-yə böləcəksiniz 2, 14-ü 2-yə böləcəksiniz 7. Yəni bu üsuldan da istifadə edə bilərsiniz. Və yaxud da məsəl üçün desək ki, 5 valentli fosforun oksigenlə əmələ gətirdiyi birləşməsinin formunu müəyyənləşdirin. Mən nə dedim? Dedim 5 valentli oksigenin. Və biz də bilirik ki, 5 valentli fosforun üzvü sayın. Deməli, fosfor 5 valentlidirsə, oksigen də biz bilirik ki, sabit 2 valentlidir. Və necə deyəcək? Bu 5 bura gələcək, bu 2 də bura. Və yaxud da 5-i 2-yə vuracam 10, onu 5-ə böləcəm 2, onu da 2-yə böləcəm 5. Deməli, bu da oldu bunun formulu. Sonra məsəl üçün bizə deyir ki kütlə paylarına görə məsəl üçün deyir H2SO4-də hidrogenin kütlə payını hesabla. Hidrogenin kütlə payını hesabla deyəndə biz bilirik ki, hidrogenin kütlə payı və yaxud da kütlə payı deyəndə omega nəşar olunur. Və mən burada omega hidrogeni tapacağam. Deməli, bərabərdir. Yadımıza saxlayırıq ki, məsəl üçün, buradakı deyil, H2SO4, burada olan elementin, məsəl üçün, hidrogen deyil, hidrogendir. Amma bunun indeksi neçədir? 2-dir. Deməli, mən bunu nə edəcəm? Birinci, ilk növbədə ayır hidrogen. Amma burada n sözü yazacağım. Bu n isə indeksin sayını göstərir. Bölünsün m-ə. Baxın, yenə deyirəm. H2SO4-də hidrogenin kütlə payını tap deyəndə bu ümumi formuldan hidrogeni, yəni ayrını, nisbət atom kütləsini biz bir dənə bilirik ki, məsələn, hidrogen nisbət atom kütləsi 1-dir. Ancaq bunun indeksi 2-dir. Ona görə biz burada n, yəni indeksi deməkdir bu. Bölürsün ümumi nisbi molekul kütləsinə və burada nisbi molekul kütləsini də tapmaq üçün necə işləyirik? Biz bilirik ki, birinci nisbi atom kütlələrini bilməliyik. Çünki hidrogenin nisbi atom kütləsi 1-dir. O, bir dənə hidrogen üçün aiddir. Amma burada neçədir? 2-dir. Ona görə yazacağım, 2 vurulsun 1, üstə gəlsin. Kükürdün nisbi atom kütləsi neçədir?
32. Üstü gelsin. Oksigen neçədir? 16. Ama bir dən oksigen üçündür. Burada 4 olduğuna göre yazdım. 4 bulursun 16. 2, 32, 34. 64'ün ise 34 gəlindir. 98. Bu da bərabərdir. Hidrogen isə 2. Çünki yenə deyirəm, hidrogen 1'dir. Ama indeksin 2 olduğuna göre 2 yazdım. Bölünsün 98. Vurulsun 100%. Bu da təqibli cevap olmalıdır ki, tam %4%. İndi burada məsəl üçün mənə deyilsə, kükürdün kütlə payını tap, həmin dəqiqə, omega kükürt bərabərdir, yenə ayır kükürt, vurulsun indeks, bölünsün emirə. Baxıram, burada kükürt neçə dənədir? Bir dənədir. Deməli, bir dənədirsə, mən kükürtün nisbi atom kütləsi neçədir? 32-dir. 1 vurulsun 32. Ümumi emir neçədir? 98-dir. Bölünsün 98, vurulsun 100% düsturundan istifadə edəcəm. İndi mən istəyirəm emiri bir dənə təzədən təkrarlayaq. Yəni, nisbi molekul kütləsindən tapmaq. Nitrat turşuna, HNO3-də. Deməli, baxırıq nə? Bax, hidrogenin nisbi atom kütləsi neçədir? 1-dir. Azot neçədir? 14-dür. Oksigenin nisbi atom kütləsi neçədir? 16-dır. Amma bir dənə oksigen üçündür. Amma burada neçədir? 3-dür. Ona görə yazıq 3 vurulsun 16. 14 üstə gəlsin 48, eləyəcək 62. Birində hesablayaq. Emir H3PO4-dür. Nisbi molekul kütləsini hesablayıram. Mən ilk növbədə hidrogenin nisbi atom kütləsini bilməliyəm. Hidrogenin nisbi atom kütləsi 1-dir. Amma bir dənə hidrogen üçün, amma burada neçədir? 3 dənədir. Ona görə yazıram 3 vurulsun 1. Üstə gəlsin. Fosforun nisbi atom kütləsi neçədir? 31-dir. Üstə gəlsin 31. Oksigenin nisbi atom kütləsi 1-i üçün 16-dır, amma burada 4-dür. Ona görə yazacağım 4 vurulsun 16. Bu deyiləcək 34, 64, 98. Və indi deməli, formula əsasən maddənin təşkil elementlərin kütlə nisbətlərinin hesablanması. Məsəl üçün, mənə deyir ki, mis 2 oksiddə kütlə nisbətlərini yaz. Kütlə nisbəti o deməkdir. Məsəl üçün, bax, biz bilirik ki, misin nisbi atom kütləsi neçədir? 64-dür. Oksigen neçədir? 16. 64 bölünsün 16. Bu da ixtisara girəndə qalır 4-ün 1-ə nisbəti. Və yaxud da məsəl üçün deyirəm ki, natrium 2 CO üçün kütlə nisbətlərini yaz. Natrium neçədir? 23-dür. Amma bir dənə natrium üçündür. Amma burada neçədir? 2-dir. Deməli, neçə olacaq? 2-ni 23-ə vursan 46. Karbon neçədir? 12-dir nisbi atom kütləsi. Oksigenin bir dənəsi 16-dır. Amma burada 3 dənə olduğuna görə olacaq 48. Və bunlar da 2-yə ixtisara getsə 23, 6, 24. Bu da kütlənin nisbətləri. Və yaxud da maddə tərkibində elementlərin kütlə payı verildikdə kimyəvi formulun çıxarılması. Məsəl üçün, mənə verib ki, kükürt 40%. Bax, kükürt 40%. Və oksigeni də mənə verib 60%. Burada həmin dəqiqə, deməli, mənə nə birləşmə nədir? Kükürtlü oksigendir. Mən bunu götürə bilərəm ki, x-in y-ə nisbəti. X-im olsun kükürt, y-im də olsun oksigen. Bərabərdir. Biz neyindir? Verilən yoxdur bu. Bax, bu verilən faizi. Omeqanı ayırə bölürsünüz. Bax, məsələn, kükürt, kükürt. Burada da omega oksigeni bölürsünüz ayır oksigenə. Bu da bərabərdir. 40-ı böləcək ayır neçədir kükürtdür? 32. 40 bölünsün 32. Bu da bölünsün 60 bölünsün 16. Bu da bərabərdir. Bu da bərabərdir. Deməli, DS-də bu qanuna uyğunluq var. 40 bölünsün 32 vurulsun. Bölmə olanda 16 qalxır yuxarı, 60 aşağı. Burada 20-yə aparsam 2, burada oldu 3. Burada 1, burada oldu 2. Deməli, 2-nin 6-ya nisbət. O deyilir 1-in 3-ə. Deməli, bu hansı birləşmə oldu? SO3. Sonra indi mənə deyir ki, deməli, mənə deyir ki, elementlərin kütlə nisbətinə görə kimyəvi formulun çıxarılması. Məsəl üçün, mənə verir ki, M kalsium bölünsün M karbon
bölünsün m oksijen verib bizə 10 bölünsün 3 bölünsün 12. Mənə indi bax fikir versən, bu maddənin tərkibində kalsiyum da var, karbon da var, oksigen de var. Amma mən bilmirəm hərəsindən nə qədərdir. X, Y, Z kimi götürə bilərəm. Və yenə burada X kalsiyum bölünsün Y karbon bölünsün Z oksigen. Bunu tapa bilərəm. Burada da yenə verilən yoxdur 10. Onu böləcəksiniz kalsiyumun nisbi atom kütləsinə. Kalsiyumun nisbi atom kütləsi 40-dır. Təzədən karbon verilən neçədir? 3-dür. 3-ü böləcəksiniz karbonun nisbi atom kütləsinə. 12. Sonra burada neçədir oksigen? 12-dir. Oksigenin nisbi atom kütləsi neçədir? 16-dır. Böləcəksiniz 16-ya. Bu da bərabərdir. Deməli 0-dan 125 bölünsün 0-dan 25 bölünsün 0-dan 75. Bu deyil 1-1-3 nisbəti. Olur kalsiyum. Karbon O3. Sonra deməli indi keçirik nəyə? Maddə miqdarıdır. Yəni Allah haqqında məlumat verim. Maddə miqdarı vahidi moldur. Maddə miqdarı vahidi moldur. Və N hərfinə işarə olunur. Məsəl üçün, bu nə deməkdir? Bir də 1 mol maddədə olan hissəciklərin sayı Avogadro sabit adlanır. Yəni NA. NA da 6 tam 102 olursun, 10 üstü 23 deməkdir. Məsəl üçün, burada hansı düzdən istifadə edə bilərik? N bərabərdir, N bölünsün NA və maddə miqdarı dedik, vahidi moldur. Və yaxud da N bərabərdir götürə bilərik M bölünsün, kütlə bölünsün, maliyyət kütləyə. Yəni, bu düsturlardan istifadə edə bilərik. İndi baxırıq nə? Bizə deyir ki, 2 mol karbon qazında molekulların sayı nə qədərdir? 2 mol karbon qazında. Karbon qazında deyirsə, ya ən rahat yolu yazırsınız ki, 2 molda X molekuldursa 1 molda biz bilirik ki 6 tam 102 olsun 10 üstü 23'dür. Ya bu üsundan istifadə edirsiniz və yaxud da düsturundan. N bərabərdir N bölünsün N A düsturundan. Deməli bizə nə dedi? Dedi 2 mol. Mən də nə demişdim sizə? N-nün maddə miqdarı vahidi moldur. Yəni onun yerini 2 yazdıq. N-i bizə verməyib. Molekulların sayını soruşur. Avogadro tətəbili N-a 6 tam 102 olsun 10 silmişdir. Buradan da N-i tapanda 2 olsun 6 tam 102 olsun 10 silmiş olacaq. Və yaxud da bizə deyir ki, 2 mol karbon qazındakı atomların sayını hesablayın. Bayaq mən sizə dedim ki, atom aşağı səsində yazılan, yəni indekslərində olanlardır. Burada karbon neçə dənədir? Bir dənədir. Oksigen neçə dənədir? 2 dənədir. Deməli neçə atom var? 3 atom var cəmi. Burada ya yazacaqsınız ki, 2 molda X atom, 1 molda isə 6 tam 102 vursun, 10 üstü 23, ancaq neçə atom oldu vursun, 3 üstünə istifadə edəcəksiniz. Buradan da X-ı tapanda 2 vursun, 6 tam 102 vursun, 10 üstü 23 vursun, 3 olacaq. Və yaxud da yenə yazacaqsınız, düsturdan istifadə edəcəksiniz. N bərabərdir, M bölünsün, N-a. Düsturundan istifadə edirsiniz. Buradan, yəni N tapasınız. N də nəyə bərabərdir? N vurulsun, N, A. N-ni 2-dir, 2 vurulsun. Atomları sadəcədir, 3 vurulsun, 6 tam 102 vurulsun, 10 üstü 23 üstündən. Ya bu üsuldan istifadə edirsiniz, yəni belə deyim də, riyazi üsuldan, ya da bu üsuldan istifadə edirsiniz. Sonra, bundan əlavə olaraq, məsəl üçün, sizə desələr ki, 11 qram karbon qazında olan molekul. Deməli, molekul deyəndə biz atom kimi bir-biz tutub saymırıq. Elə molekul, bunun yəni belə deyil də, bir molekuldan söhbət gedəcək. Yəni, burada mol olaraq, əmsal olaraq bir deyil,
molekul da o deməkdir. Yəni, heç nəyə nə vuracaqsınız, nə bir şey. Yəni, yazacaqsınız ki, 11 qramda X molekuldursa, deməli, bu neçə qramdır? 44 qramdır da MR. Bu da neçə moldur? 1 mol deməkdir. 1 molda neçə dəyəndir? 6 bizə 2 olsun, 23. Yəni, molekul deyəndə bu aşağıdakılar toplanmışdır. O atoma aiddir. Sonra, indi, məsəl üçün, məndən soruşur ki, 49 qram 49 qram 49 qram sulfat turşusunda neçə qram oksigen var? Neçə qram oksigen var? Deməli, baxın, nə dedi? 49 qramda neçə oksigen var? Deməli, bunu keçməmişdən qabaq sizə deyim ki, 1 mol, məsəl üçün, 1 mol həm də 22,4 litr deməkdir. Bunu da bilmək lazımdır. 1 mol, məsəl üçün, H2SO4-dür. Bu 1 moldur, düzdür mü? 1 molun MR-i olacaq 98 qram. Amma məsəl üçün, 2 mol desə, 2-yə vuracaqsınız. Məsəl üçün, 3 mol desə, 3-ü 98-ə vuracaqsınız. İndi burada deyir ki, 49 qram H2SO4-də neçə qram oksigen var? Bunu yazsıraz yaz. Bak, nə dedi? Dedi, 49 qramda neçə qram oksigen? Yazıram həmin dəqiqə ki, 49 qramda X qram oksigen. Belə onu da çaşdırmışsan. H2SO4-ün MR neçə idi? 98-dir. 98 qramda neçə oksigen var burada? Baxın, 4 dənə oksigendir, düzdür mü? 1 dənə də oksigen ayrı 16-dır. Deməli, neçə olacaq? 4-də vurasıq 64. Bu da oldu 64 qram. Və X də bərabərdir. 49 vurulsun 64, bölünsün 98. 1, 2, bu dələdir 32 qram.